Bu arada İsrail-Fələstin prezidenti Mahmud Abbasın Qəzaya səfərini icazə verməyib. Bunu Fələstinin Xarici İşlər Naziri və prezidentin beynəlxalq əlaqələr üzrə müşaviri Riyad Əl-Maliki RİA Novosti açıqlamasında bildirib. Onun sözlərinə görə İsrail hökuməti Fələstin prezidenti Mahmud Abbasa Qəzza zolağına səfər etməyə icazə verməməklə İsrailin anklavı işğal etdiyini təsdiqləyib. Biz icazə istəmədik. Prezidentin Qəzzaya gedəcəyini bilirdik və sonra İsrailin cavabı gəldi və bildirdi ki, onlar prezident Mahmud Abbasın Qəzzaya girməsinə icazə verməyəcəklər. Bu, yalnız Qəzzanın İsrailin hərbi işğalı altında olması deməkdir, deyə Əl-Maliki vurğulayıb. Riyad Əl-Maliki həmçinin qeyd edib ki, Mahmud Abbas İsrail hakimiyyətinin oxşar reaksiyasını qabaqcadan görüb və məhz bu səbəbdən o, Qəzzaya girmək üçün əvvəlcədən Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasından dəstək istəyib. We cannot